Hamle Hanım, şey Hanım. Mənim yerli təşkilatlardan bir dənə xahişim odur ki, bizim də binaların qabağını abadlaşdırmalıdır, nə bilim, skamekalardır, asfaltlanmalıdır, kanalizasiyasıdır, suyudur. Bunların hamısından bir ölçü götürsünlər, bir nəsə bir şərait yaratsınlar. Bizim bu balacaların, nəvələrin, uşaqların oynamağa heç bir yeri yoxdur. Yaşayanlar belə yerdə yaşamır. Adı şəhərdir buranın. Uşağın oynamağa bir yeri yox, oturmağa, yayda, işçidə oturmağa yerimiz yox, bax belə də xahiş edirəm, bu şikayətə baxasınız, hə, burada bir ölçü götürəsiniz. Nəvəmi çıxardıram balla işçidə, bir oturacaq yer yox, kölgəliş yox. Valla, gərək yerlə yer eləyəsin. Biz cimimizdən bu uzaynanın başında ağaçlar var. Qurumasın deyil. Elə səfər öyündə çörək pulu yoxdur. Düzü danışıqdır. Biz bura bax görürüm, adamın bir maaş, iki maaş yığırıq. Bir dəfə, iki dəfə, üç dəfə, dörd dəfə yığırıq, suluyuruq. İndi də camadamıza acıq eləyib, mən düzü deyirəm. Bir dəqiqə deyirəm, niyə verəm? Deyir, hökumət var, su var, sel var, gəlsin deyir, çəksin də. Bu xalqındır. Yani Allah canına sağlıq versin prezidentimiz. Hər göstərişi verirlər bu camaat yeri, cama yeri, təşkilat heç bir şey deyiləmir. Elə başlayaq 11-ci binadan 18-ci binəyə qədər hamısını qabağa abadlaşdırılıb. Hamısında uşaq əyləncə yerləri qoyulubdur. Podyezlərin qabağı düzəlibdir. Nə bilim, kraskalanıb, rəhlənib, bardurlar qoyulub. Hamısı olunubdur o binaların qabağında. Amma təəssüf ki, bizim bax bu iki bina, təkcə iki binanın dərdi deyil. Bizdən sonra 6-dır, 5-dir, 4-dir, 3-dir, 1-dir, yəni birinci binəyə qədər heç bir təşkilatdan, heç bir idarədən bura bir insan gəlib, nəsə, nə əhali ilə maraqlanmayıb. Evimdə xəstəm var, bax, düşürdüb yerdə gəzdirə bilmirəm, daşın qumun içindən, itin əlindən. Özümdə simində işləyirəm, bu gecə itlər düşüb dalıma, girib bloka girmişəm, 3 saat blokda qalmışam. İtlər bizlə bərabər bloklarda, izlanyaların qabağında yaşayır. Xahiş edirəm, bu işlərə bir baxasınız. Nədən o axranlar? 83-dən burada yaşayıram bu binada. Şükür Allah'a o vaxt köçəndə yaxşılıq idi. Qəşəng yaxşılıq idi, hər yer gözəl. İndi Allah şükür göz qabağında. Daha da ağaclar əkilir, onlar da özümüz baxırıq. Su da vermirlər sulamağa. Müraciət eləmişik 2 dəfə, 3 dəfə. Qəbulda dolmuşuq. İcra başçının qəbulunda söz verdilər ki, gəl verəcəyik. Amma heç biz tədbir görürmüz. Adi gözəl. 2 gündən bir kanalizasiya tutulur zənə qabağından birdir. Badvarlar başqa bir alçı gündür. Bütün zənə kanalizasiyası badvar axır. Yeni işi qoydular, sağ olsunlar, çıxlandırdılar, yaxşıdır, amma asfalt göz qabağındadır, heç nə yoxdur. Yaşılığa da ki, başa baxılmır. Su deyilənə deyirlər ki, yoxdur, olmaz. Nə su çəkmək olmaz, nə də ki, vermirlər də bitər. Söz verilib ki, güya bu təzə ildən gəlib bura düzəlməliydi, skamekalar, nə bilim, ağaçlar əkilməliydi. O xəstələr, o körpələr üçün sonra da o skamekalarda oturmalıydı və dincəlməliydi. Heç bir nəticə olmuyor. Sonra bezmişik, bu dəqiqə gedək kanalizasiya sisteminə. Bezmişik. Dünən axı gəlib qazıqlar, yəni padvallara girmək mümkün deyil. Müraciət eləyirik, hələ hə eləyirlər, gəlirlər. Baxan yoxdur.